Mayın 25-də Milli Aviasiya Akademiyasında İqtisadiyyat və Hüquq Fakültəsinin hüquqşünaslıq ixtisası üzrə 1332 A qrupunun buraxılışına həsr olunmuş məzun günü keçirilib. Akademiyanın prorektoru Şəmsəddin Axundov öz tələbəlik illərini xatırlayaraq məzunlara təhsil aldıqları ali məktəblə hər zaman əlaqə saxlamağı tövsiyə edib. Prorektor Milli Aviasiya Akademiyasının rektoru Arif Paşayevin adından onları təbrik edib, gələcək fəaliyyətlərində uğurlar arzulayıb. Hüquqşünaslıq kafedrasının müdiri İbrahim Quliyev, fakültənin dosenti Nazim Nağıyev hüquqşünas peşəsinin gərəkli, çətin və şərəfli peşə olduğunu qeyd ediblər. Çıxış edənlər məzunları təbrik edib. Məzun günündə 1332 A qrup tələbələrinin and içmə və mükafatlandırma mərasimləri də keçirilib. Bizim üçün olduqca əlamətdar gündür. Çox sevincli, həmçinin kədər hissləri də var. Vidalaşırıq akademiyayla. Bizim üçün burada səmimi bir ortam yaradılmışdır. Bu peşəyə yerləməkdə məhz məqsədim həmçinin arzum bundan ibarət idi ki, prokurorluq orqanlarında çalışım. Ona görə də bu orqanlarda imtahan verməyi fikirləşirəm. Əsas 4-5 dənə prinsip var ki, ümumilikdə hər bir hüquqşünasın əməl eləməli prinsiplərdir. Bunlar ədaləti təmin olunması və qanunçuluq. Bu bizim hər kəs üçün əməl, əsas prinsip olmalıdır və gələcəkdə harda olmağımızdan asılı olmayaraq bunları bizim əlimizdə əsas qayı olaraq tutmalıyıq. Və mənim necə deyərlər, yer olaraq yox, mən sadəcə olaraq öz prinsiplərimi sadəcə seçmişəm bugün. Lamiyə Mustafayeva, Şakir Qurbanov, Ümbət Məmmədov, Azərtac.